Bu uşaq cəmi 3 ayda 10 yaş böyümüşdü. Gecə vaxtı ailəni izləyirdi. Səhər isə ailə yuxudan duranda yataqlarının qabağında onu görürdülər. Yeməyinin vaxtı çatanda qışqırmağa başlayırdı. Yemək qabağına gəlməyənə qədər isə uşağın səsi kəsilmirdi. Bir gün adam çəkdiyi siqareti evin həyətinə atdı. Həyətdəki od birdən-birə plastik kimi əriyib yox oldu. Adam torpağı yoxlayanda torpağın plastirin materialında bir şey olduğunu gördü və buradan bir çıxış yolu ümidi ilə torpağı qazmağa başladı. Adam günlərlə qazmağa davam edəcəkdi. Uşağın hərəkətləri isə daha da qəribə olmağa başlamışdı. Televizorda qəribə figurları izləyirdi və bir gün uşaq evdən yoxa çıxdı. Geri qayıtdıqda isə qadın ondan hara getdiyini və kimisə görüb görmədiyini soruşdu. Uşaq bir nəfəri gördüyünü, amma onunla nə danışdığını deyə bilməyəcəyini dedi. Qadın uşağı danışdıra bilmək üçün ona oyun oynamağı təklif elədi və uşaqdan özünü və ərini yamsılamağını istədi. Uşaq bunları elədikdən sonra qadın ona bugün gördüyü kim idisə onun da təqlidini etməyini istədi.